Bugün gündüz şimal və qərb rayonlarından başlayaraq 15-i gündüzədək bəzi yerlərdə hava şəraitinin arabir yağıntılı olacağı gözlənilir. Bu barədə Milli Hidrometeorologiya Xidmətindən məlumat verilib. Qeyd olunub ki, ayrı-ayrı yerlərdə Qarabağ, Şərqi Zəngəzur, Naxçıvan Muxtar Respublikası, Balakən, Şəki, Quba, Qusar, Mərkəzi Aranda yağışın leysan xarakterli intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Çaylarda sulluğun artacağı, Böyük və Kiçik Qafqazın bəzi çaylarından qısa müddətli daşqın və sel keçəcəyi ehtimal olunur.